Eliksir 1 litrelik sulu məhluldur. Onun tərkibində 9 cürə bitkidir. Mən onu əsas hazırlamışdım qaraciyərə görə, piylənməsinə görə. Yəni o demək 1 litrdən, yəni 4 litr dalbadal 4 şüşə içirsən, qaraciyər piylənməsi tamamilə yox olur. Mən bunu yüzlərlə xəstənin üzərində aparmışam və yoxlanıblar. Qaraciyər piylənməsi təkcə eliksirlə, yəni başqa heç nə verməmişəm, təmizlənir. Eliksiri mən bir detoks kimi elə bütün xəstəliklərin müalicəsində çox yox, bir şüşə, iki şüşə verirəm. O nə edir? Qaraciyəri təmizləyir, işin bərpa eləyir, mədəaltı bəzin funksiyasını artırır, eyni zamanda bağırsaqların funksiyasını və arıqlama verir. Arıqlama da verir. Kim əgər pəhrizlə gözləyirsə, qəşəng arıqlama verir eliksir. Mən məsələn, başlayanda ki, kök adamlar gəlir, qaraciyərində problem, belə problemli. Əvvəlcə eliksir verirəm, iki şüşə heç olmasa təmizlənir qaraciyər və ondan sonra verirəm bu şaxtagülü və viola çayını. Bərabər içirlər. Çünki bu çayda həm də vitaminlər var, vitaminli bitkilər var ki, o balans pozulmasın, kalori pozulmasın. Onda çox gözəl arıqlama verir və yəqin ki, aya 4 kilo, ən çoxu da 5 kilo. Yəni pəhriz gözləməsən də 4 kilo bunları qəbul etdikdə arıqlama verir.